Hər vaxtınız xeyir. Eldar Rəsulovun təqdimatında diqqət mərkəzini izləyirsiniz. Prezident İlham Əliyevin fərmanına əsasən Azərbaycan Respublikasının Kino agentliyi publik hüquqi şəxs yaradılacaq. Ölkəmizin kino sahəsinin gələcəyi haqqında studiyamızın qonağı, rejissor, Mədəniyyət Nazirliyinin audio-vizual və interaktiv media şöbəsinin müdiri Rüfət Həsədovla söhbət edəcəyik. Xoş gəlmisiniz. Hər vaxtınız xeyir. Kino agentliyinin yaradılması Azərbaycan kino sahəsində necə təsir edəcək? Cənab Prezident Arxa, yəni Azərbaycan Respublikası Kino Agentliyinin yaranması haqqında fərmanı imzaladı və ə, niyə görə bu vacib və çox ə, mühüm bir hadisədir? Çünki ə, əksər ölkələrdə, qonşu ölkələrdə, Gürcüstanda, Özbəkistanda, Avropa ölkələrində xüsuslaşdırılmış bir qurum mövcuddur. Hansı ki, sırf kinematografiya və kinematografiyanın ə, inkişafına dair işlər görür. Ə, təəssüf ki, uzun illər bizdə belə bir qurum mövcud deyildi və ölkədə kinoya dair siyasəti və ümumətlə bütün bu məsələləri deməli kinematoqrafiya şöbəsi hansı ki, mədəniyyət nazirliyinin bir şöbəsi icra edirdi. Və bu bir sıra məhdudiyyətlər qoyurdu bizim qarışımıza. Məsələn, ən basit bir nümunəsi gətirəm. Avropanın aparıcı fondu, film fondu, Avromaj adlı bir fond, hansı ki, tutaq ki, qonşumuz Gürcüstanın film büdcəsinin 50%-ə qədər vəsaitini təşkil edir. Biz həmin bu Avromaja üzv ola bilmirdik və bunun bir növ səbəbi belə bir qurumun, yəni agentliyin milli kino mərkəzinin mövcud olmaması idi. Bundan əlavə Yəni public-hökümsərlik agentliyi ö, əlavə imkanlar yaradır ki, ö, həm özəl sektora daha böyük dəstəy görülsün, həm ö, əlavə vəsait cəlb olunsun. Yəni belə bir anlayış var, ö, deməli ö, PPP, public private partnership ingiliscədə. Yəni ki, həm özəl, həm dövlət dəstəyini alan və idarə edən qurumlar və mən elə gər ki, ə, bu yeni idarəetmə mexanizminin tətbiqinin an barəsində. Bəs yeni yaranan kino agentliyinin əsas işi və öhdəlikləri nədən ibarət olacaq? Ümumiyyətlə istəyərdim ki, bir az struktur haqqında danışasınız. Məsələn, müşahidə şurasının vəzifəsi nə olacaq vəs-əyə? Struktur haqqında daha predmetli və daha ə, ə, ətraflı, məncə bir az sonra biz Hı -hı. Ə, danışa bilərik amma ümü ümü icazə bundan ibarətdir ki, əslində ə, bu cür struktur ə, hətta Azərbaycan üçün belə yeni deyil. Yəni bildiyiniz kimi Azərkinovideo birliyi var idi və o bir növ ə, kinoya dair bütün məsələləri ə, deməli ə, aparan bir qurum idi. Ə, hətta Sovet dönəmində Goskino adlı bir struktur var idi. O ki, qarda sizin sualınıza müşahidə şurası onun funksiyası təbii ki, nəzarət funksiyasıdır və ümumətlə siyasəti mü müəyyənləşdirmək sırf deməli bu məstəvidə kino, kinematoqrafiya. Rejissor olaraq sizin fikriniz maraqlıdır. Müasir Azərbaycan kinosunun ən güclü və ən zəif nöqtələri nədir sizin fikrinizcə? Əslində bir bu icmanın bir ə, nümayəndəsi olaraq mən də həttən artıq çox sevinirəm ə, deməli arxan yaranmasına çünki biz bu barədə bəlkə də 10 10, 10 ə, 15 il ərzində arzu edirdiki belə bir struktur ə, yaransın ki, daha çevik olsun ki, ə, daha çox imkanlar yaransın, həm ə, müştərək istehsala, yəni ə, beynəlxalq productionlara Ümmetlə beynəlxalq kontekstə inteqrasiyaya sırf ə, sizin sualınıza dair mən onu qeyd etmək istərdim ki, ə, son 5-10 il ərzində ə, Azərbaycanda müəllif kinoosu çox böyük addımlar atıb beynəlxalq arenada. Yəni bildiyiniz kimi ə, bir sıra gənc və ümmetlə orta yaşlı və digər rejissorlarımız ə, nüfuzlu beynəlxalq film festivallarında ə, Azərbaycanı layiqincə təmsil edir. A kateqoriyalı festivallarda, demək olar ki, hər il bizdə mütəmadi olaraq ə, uğurlarımız bol olur. Ə, həm ə, yəni ki, mükafat alan rejissorlar var, həm də mənasalan rejissorlar var və artıq biz beynəlxalq mediaya nəzər yetirsək, artıq Azərbaycan yeni kinoosu və yaxud gənc Azərbaycan kinoosu və yaxud yeni Azərbaycan dalğası adlı ə, deməli bir ə, fenomen yaradılır. Ə, və yenə də tim kimi bu ə, təkcə ə, Azərbaycanda yox, həqiqətən bu beynəlxalq aparıcı beynəlxalq film jurnallarının rəyidir. Ə, mən deyərdim ki, bu müstəvidə bizim uğurlarımız dediyim kimi boldu və həqiqətən Azərbaycan kinoası üçün bu vacib bir nailiyyətdir. Amma təbii ki daha çevik və daha müasir idarəetmə mexanizmə ehtiyac var idi və dedim kimi uzun illər mənə gəlir ki həm beynəlxalq müştərək İsti sala həm ümmetlə binlahaq kontekstdə integrasiya, həm binlahaq film bazarına ə, çıxışa bizim o qədər də integrasiyamız təmin olmamışdı və bu da çox ə, vacib bir faktor idi ki, artıq arxa yaranandan sonra bu proses ə, daha çevik şəkildə baş verəcək. Nazirliyin tərkibində hazırda neçə studiya var və fəaliyyətləri nədan ibarətdir? Biliriki, Azan Film, Mozalan Salnamə kimi studiyalar mövcuddur. Bəs yeni agentliyin yaradılması ilə onların taleyi necə olacaq? Sədavadığınız studiyalar Nazirliyin balansındadır və ümumiyyətlə, səhvləmərəmisə 7-yə yaxın dövlət studiyaları mövcuddur. Hı -hı. Və təbii ki, ə idarəetmədə də ə, müəyyən dəyişikliklər planlaşdırılır. Yəni ümumiyyətlə ə, böyük ideyadan ibarət ki, ə, bir konsern, vahid ə, film konserni yaradolsun və artıq ə, animasiya və yaxud debut filmlər istiqamətində aparılan işlər və ə, sənədli filmlər studiyası artıq vahid kino kanserinin tərkib bir hissəsi olsun və beynəlxalq təcrübə onu göstərir ki, bir növ bu cür kanserlərin fəaliyyəti daha məqsədə uyğun olur. Rəfət müəllim, siz Mədəniyyət Nazirliyində audio-vizual və interaktiv media şöbəsinin müdirüsüz. Bəs bu şöbənin tələyi necə olacaq? Yeni yaranan agentlə birbaşa əlaqəti varmı? ə bu barədə detallı və dediyim kimi predmetli müzakirə və məlumat məncə bir biraz sonra ola bilər. Hələ ki hələ ki tezdir bunu müzakirə etmək. Anladım. Azərbaycan filmdə çəkilən son filmlər haqqında fikirləriniz və onların ağibəti haqqında fikirləriniz maraqlıdır. Ümumiyyətlə son illərdə həqiqətən nəzərə çarpacaq qədər diqqət çəlbəyən film istisna olunubmu bu? Perspektivdə həmçinin filminq Azərbaycan kino komissiyasının rolu da maraqlıdır. Bəli, o ki qaldı Filminq Azərbaycan kino komissiyasının rolu ona, bildiyiniz kimi ə, təxminən 1 il əvvəl ə, bu struktur yaradıladı və dərhal ə, mən yerdim ki, ə, uğura imza atdı. Məsəl üçün Kəşən el bildiyiniz kimi Netflix istehsalı olan böyük bir blokbaster Azərbaycan da çəkildi. Məlumatə görə artıq bu ilin sonu ekranlara çıxacaq həmin bu əsər. Və ə, hazırda yəni ki bu bu günlərdə ə, Hindistanın Aparajay kino istehsalçısı Netflix üçün bir layihə çəkir və filmin ə mən derdim ki 50% Azərbaycan da çəkilir. Yəni ki ə, Azərbaycan həm də buna görə ə, vacib bir məkan da çünki həm lojistik cəhətdən, həm ə, turizm cəhətindən, həm kino turizmi bu ayrıca bir istiqamətdə ümumiyyətlə çox cəlbedicidir təbii ki. Ə, və ə, söhbət həkä Netflix-dən gedmir. Ə, ən yaxın zamanda mən elə gəlir ki ə, Geniş İctimaiyyətə bu məlumat çatacaq. Aparıcı, yəni Hollywood studiyası da Azərbaycanla gəlib və burada bir sıra layihələr reallaşdırmaq niyyətindədir. Yəni film komissiyası, film komissiyanın əslində fəaliyyəti bu il ərzində perspektivli və optimizm doğurur. Biz inanırıq ki, ən yaxın zamanlarda həm Avropadan, həm Asiyadan və Amerikadan küllü miqdarda istehsalçılar Azərbaycanla gəlib və burada film və serial və digər audio vizual məhsulları deməli uğurla çəkə biləcəklər. O ki qaldı filmlərin istehsalına, yəni yəqin ki sir deyil ki biz İctimai Televiziya ilə birgə bir sıra layihələri reallaşdırırıq. Görünməyin qəhrəman silsiləsi hətta artıq uğurludur. Ə, bildiyim qədər ə, sırf YouTube-da, yəni bu, bu onlayn platformada ə, 3 milyona yaxın artıq ə, baxış sayı var. Ə, bundan ə, əlavə digər layihələrimiz də var. Təbii ki, əksəriyyəti Qaraqabax mövzusuna və zəfərimizə ə, deməli həsr olunmuş layihələrdir. Ə, təbii ki, Şuşa sənazad san filmi, ə, biz filmi və ə, digər layihələrimiz də var ə tam metrajlı filmlər ə, isə ə, deməli artıq ə, beynəlxalq film festivallara göndərilib və oradan da biz müsbət nəticə gözləyirik. Ə, i̇nanırıq ki, yaxın zamanlarda biz kino sevərləri ə, hətta belə deyərdim, avqustun 2-si Azərbaycan ə, Azərbaycanda, yəni ki, bizim üçün peşə bayramıdır, ki, yəni ki, kino günüdür və ə, mən çox ümidvaram ki, çəkdiyimiz bədii filmlərindən birinə Biz Hemingway təqdim edə bilərik geniş ictimaiyyətə. Son çəkilən filmlər haqqında söhbət düşmüşkən bunu da soruşmaq Bəli. istəyirəm. Həyat deyəsən gözəldir. Bəli. Yəni ki, Fəryad 2 filminin tamaşaçılara təqdimatı gözlənilmirmi? Filmin adı Həyat deyəsən gözəldir. Ə, daha uyğundur təbii ki, çünki biz bunu dəfələrlə ə, qeyd etmişik ki, fəryadı ki, bunun qeyri-rəsmi, qaralama bir adı idi. Yəni əslində Fəryad filminə birbaşa əlaqəsi olmayan bir layihədir. Mən deyərdim ki, həm dramatoroji cəhtdən, həm janr cəhtdən bu tamamilə fərqli, bir üslubda çəkilmiş bir filmdir. Bəli, o digər bizim filmlərimiz kimi öz taleyini, festival taleyini gözləyir. Çünki bizə nail olmaq ki, beynəlxalq festivallarda kifayət qədər uğurlu nəticə əldə edə biləcək bir layihədir. Bu normal bir prosesdir. Film bir neçə mərhələdən ibarətdir. Və əsas mərhələ təbii ki, onun filmin distribyusiyasıdır. Yəni ki, film çəkildi və sonra nə baş verir? Sonra o belə geniş kütləyə ekranlara çıxır və bunun premyerası, yəni ilk nümayişi həttən artıq vacib bir məqamdır. Adətən ilk nümayiş böyük festivallarda baş verir, ondan sonra o artıq vizyona daxil ola bilər. Biz də həmsəbirsizliklə filmin premyerasını göstəririk. Ən çox ünvanlanan suallardan biri ondan ibarətdir ki, son dövrdə Vətən müharibəsindən bəhs edən sanballı filmlərin sayı sanki azdır. Bununla bağlı bir neçə gün əvvəl aməkdar jurnalist Mirşahin Ağayevün İncə sənət xadimlərində müraciəti olmuşdu. Sizinə səbəb nədir? Filmlər var, çəkilir Vətən müharibəsi haqqında, sanki amma keyfiyyəti və sayı yetərincə deyil. Belə bir suallar ünvanlandı. Burada bir bir sıra amil var. Birincisi sırf Mədəniyyət Nazirliyinin kino istiqamətində fəaliyyətinə biz nəzər yetirsək, son 1 il ərzində 40-dan artıq film istehsal olunub və 20-si, yəni ki, yarısı Vətən müharibəsinə dair və Qarabağ mövzusuna dair deməli filmlərdir. Həm sənədli, həm animasiya, həm bədii, həm qısa metrajlı, həm tam metrajlı filmlərdir yəni ə, sadavadığım layihələr məncə kifayət qədər ə, rezonanslı ə, yəni ki alınıb. Həm Biz filmi, həm Şura sənədsan filmi, Böy qayğıdır. Deməli ə, layihəmiz çərçivəsində 11 ə, film çəkilib və onlar da ən yaxın zamanlarda ə, artıq təqdim olunacaq, olunacaq. Ə, Yəni görüməyin qəhrəmanları ikinci dəfə mən sadalamaq istəmirəm amma da ə, amma ə, baxış sayı əslində ən ə, güclü arqumentimizdir. İstənilən tarixə hadisə refleksiya olunmalıdır. Hı -hı. Yəni məsələn ikinci dünya müharibəsinə və yaxud Vyetnam müharibəsinə dair olan filmlərə biz nəzər yetirsək onlar 10 il, 15 il, 20 il ə, sonra çəkilən filmlər ə bizim yaddımızda qalan filmlərdir. Yəni ki, Apocalypse Now, və ya hələ platoon və digər filmlər. Burada da mənə elə gəlir ki, təxminən eyni proseslər baş verməlidir. Yəni istənilən sənət adamı o, yəni sifarişlə robot kimi nə isə yaza bilməz. Refleksiya lazımdır. Yəni ki, ilham mənbəyi lazımdır və mənə elə gəlir ki, sırf zaman lazımdır ki bütün bu prosesləri, bütün bu ə, yəni ki baş verən hadisələri düzgün şəkildə ə, refleksiya etməy və artıq hansı bir əsər ə, yaratmaq. Ə, mən və nə, nə, nəhayət üçüncü amil, təbii ki, ə, yəni sözün düzün biz desək, maliyyələşmədir. Çünki ə, mən Bir neçə gün bundan əvvəl statistik araşdırmalar aparırdım və ə, məsəl üçün bu düzgün müqayisə deyil, amma sırf belə sosioloji və statistik cəhətdən maraqlı bir faktdır. Deməli, ABŞ-ın illi dövrəsi sırf kino sayəsində 65 milyard dollardır. Rusiya da <coughs> səhv eləmirəmsə, 100 milyon dollardır. Yəni ə, və təbii ki, kəmiyyət keyfiyyətə gətirir. Ə, bizdə ə, sırf kinematografiya, məsələn, Ireland və s. təbii ki, məhduddur ə, və biz bundan maksimum ə, yəni məntiqli və yararlı şəkildə ə, istifadə etməyə çalışırıq və məs ona görə İlkin mərhələdə daha çox sənədli filmlərə biz ə, fokusu yetirdiq. Niyə görə? Çünki ə, sənədli filmlər çəkiləndə təsüratlar onlar yenidir. Yəni məsələn biz filmində niyə görə bucaq emosional ağındır? Çünki həmin bu təsüratlar təzə baş vermiş bu hadisədən sonra emosiyalar ə, yəni düzgün vaxtda plonkaya alındı və artıq mənimə gəlir ki, eee gələcək nəsillər üçün bu çox vacib bir sənətdir. eee yəni ki, həmin bu emosiyalar, həmin bu hadisələr ə, o qədər eee vaxtı vaxtında vaxtında dediyim kimi, plonkaya alınıb ki, artıq həmin bu filmdən və digər sənədli filmlərdən ilhamlanıb bədii əsərlər yaratmaq mümkündür. Və onu da qeyd etmək istəyirəm ki, ə, ən yaxın zamanda Vətən müharibəsinə dair çox iddialı bir layihəni biz ə, geniş ictimaiyyətə açıqlayacağıq və çox ümidvarıq ki, ə, ilin sonuna qədər və ya növbəti ilin əvvəlinə qədər ə, biz bütün kino sevərləri həqiqətən mühüm bir vacib bir işə çevindirə biləcək. Film festivalları haqqında danışmaq istəyirəm. Ə, əvvəllər ölkəmizdə bir neçə beynəlxalq film festivalı keçirilmişdi. Şərq-Qərb beynəlxalq audiovizual festival, ə, Yeni Kino Agentliyi festivallar keçiriləcəkmi? Elə bir fikir varmı? Bu çox vacib bir istiqamətdir. Bildiyiniz kimi Azərbaycanda hazırda bir sıra film festivalları fəaliyyət göstərir. Əh ə Bakı Beynəlxalq Sənətrajlı Film ə, Filmlər Festivalı, ə, bu il artıq 13-cü ildə o baş verəcək. Ondan əlavə ə, Doku Baku sənədli film, filmlər festivalı var və anima film festivalı var, animasiya filmlərinə dair festival. Ə, və biz mümkün qədər çalışırıq ki, dəstəy görə bütün bu festivallara, ə, amma təbii ki, böyük bir festivala ehtiyacımız var. Çünki məsələn hətta belə bir nümunə gətirə bilərəm. Sarajevo film festivalı hansı ki dünyanın ən nüfuzlu festivallarından biridir. O əslində daha çox regional festivaldır. Yəni ki Balkan ölkələri, Türkiyə və Qafqaz fokus əsasən bu bölgədə. Və mənalı ki Azərbaycanın potensialı o qədər böyükdür ki, bölgənin ə belə deyim, təkçə lojistik yox, ə, hə, həm də kreativ hub olmaq. Və bunun təbii ki, ən gözəl alətlərindən biri ə, Beynəlxalq Film Festivalı da. Belə bir ə, planımız var, əslində hətta konsepsiyada hazırdır ə, film festivalına dair. Sadəcə ə, biz onun tərəfdarıyıq ki, pillə-pillə düzgün addımlar ataraq, ə, yəni ki, məqsədimizə ə və hədəf hədəflərimizə çataq. İlkin və ən ə, vacib, yəni ki, təməl addım ə, ümumiyyətlə arxan yaraması idi. Və bundan sonra təbii ki, bunun məsuliyyəti də həttən artıq böyüdü, amma fürsətlər və im imkanlar da artır ki, düzgün şəkildə həm Beynəlxalq festivalları, həm Beynəlxalq arenada ə, deməli ə, təşviqi və kino və irsimizin qorunmasını və ümumiyyətlə kinoya dair bütün bu istiqamətlərdə düzgün fəaliyyət göstəririk. Rəfət müəllim güclü film, keyfiyyətli film, keyfiyyətli və güclü aktyor tələb edir. Azərbaycan da bu sahədə aktyorluq sənətinə gəlmək istəyən insanların sayı çoxdurmu və kino industriya sahəsində aktyorlarımızın gücünü necə qiymətləndirirsiniz? Yaxşı film təkçə ə yaxşı aktyor tələb etmir o. Həm də yaxşı qruqurçu rəssam, yaxşı operator, təbii ki, yaxşı rejissor, yaxşı komanda və orada amillər çoxdur. Mənim elə gəlir ki, daha konseptual yanaşmaq lazımdır ümumiyyətlə. Yəni bu istiqamətdə. Çünki təkcə aktyorluqdan burda danışmaq düzgün olmazdı. Məncə bu kino Kəsilinə aid bir sualdır. Bildiyiniz kimi Mədəniyyət və İncəsənət Universitetində Kino və Televiziya kafedrası fəaliyyət göstərir və həm yəni aktyorlar, operatorlar və digər kadrlar əsasən orada hazırlanır. Biz də Mədəniyyət Nazirliyi olaraq çalışırıq maksimum şəkildə birgə layihələr reallaşdıraq universitetlə və stekşə aktyor sənətindən söhbət gedirsə, dediyim kimi beynəlxalq film festivallarında Azərbaycan Azərbaycanı təmsil edən filmlərin sayı artır və əgər Cannes və yaxud Venesiya və yaxud Locarno, Sarajevo digər Hı -hı. böyük nüfuzlu festivallarda Azərbaycan ə, rejissorlarının filmləri dəyərləndirilir, ə, yəni mükafatlar alır. O deməkdir ki, bu həm də ə, Yəni aktyorların da orada rolu var. Və təbii ki, əgər aparıcı film festivalları Azərbaycan rejissorlarının filmlərini elə dəyərləndirirsə, deməli burada ə, həm də aktyorların vacib ə, rolu var. Deməli, onların səviyyəsi kifayətdir ki, ə, bu nüfuzlu ə, film festivalları yəni həmin bu filmləri mükafatlandırır. Rüfətəmə təşəkkür edirəm vaxtınızı bizə ayırdığınız üçün. Fəaliyyətinizdə də uğurlar arzulayıram. Çox sağ olun, təşəkkür edirəm. Xatırladım ki, diqqət mərkəzini izləyirdiniz. Studiyamızın qonağı, rejissor və Mədəniyyət Nazirliyinin Audiovizual və İnteraktiv Media şöbəsinin müdiri Rüfət Həsənovla ölkəmizin kino sahəsinin gələcəyi haqqında söhbət etdik. Hələlik bu qədər. Sağ olun, salamat qalın. MÜZİK